Qazaxda ağır qəza nəticəsində ata və oğul öldü. Xəbərlərdən vaxtında xəbərdar olmaq üçün kanal abunə ol, videolar beğən. Qazaxda ağır yol nəqliyyat qəzası baş verib. Hadisə rayonun Çaylı kəndi ərazisində baş verib. Dəmirçilər kəndindən Qazax şəhəri istiqamətində hərəkətdə olan Mercedes markalı minik avtomobili VAZ-21011-ə dəyərək yol kənarındakı ağaclara çırpılıb. Qəza zamanı Dəmirçilər kənd sakini 57 yaşlı Ziyarət Xəlilov və onun oğlu 27 yaşlı Elvin Xəlilov ölüb. Sərnişin 25 yaşlı Cövdət Qasımov isə xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.